Bədii uyma dekorativ tətbiqi sənətin ən qədim və geniş yayılmış növlərindən biridir. Daş, ağac, sümük və başqa materiallar üzərində işlənilir. Ölkəmizdə uyma, yonma, cızma üsulu ilə sənət əsərlərinin yaradılması ənənəsi tarixən mövcud olub. Əcdadlarımızın hələ qədim dövrlərdə daş üzərində uyub cızdıqları rəsimlər, fiqurlar buna sübutdur. Naxçıvan Muxtar Respublikasının ən qədim yaşayış məskənlərindən biri olan Gəmiqayada daş üzərində olan oymalar nəinki bədii oyma sənətinin, həmçinin təsviri incəsənətimizin ilkin nümunələri kimi qəbul edilir. Bəli, bu gün də qədim Naxçıvan diyarında bu sənət növü yaşadılır, inkişaf etdirilir. Bədii oyma sənətinin bugünkü davamçıları təbiəti ən yaxşı sənətkar adlandırırlar. Çünki cansız daş parçası da, yamyaşıl, naxış-naxış yarpaqlardan süzülüb düşən bir yağış damlası da, yerdən səmaya doğru boy atan ağac da böyük bir sənət incisi kimi insan oğlunu daim valeh edib. Naxçıvanlı Şahin Həsənov da bu incəlikləri dərindən duyan, quru ağacdan ustalıqla istifadə edərək əsərlər yaradan sənətkar, ağac oyma ustasıdır. Hazırda Naxçıvan şəhərində işıqlı ağac ətri duyulan gözəl emalatxanasında fəaliyyət göstərir. 2005-ci ildən ağaclar üzərinə oyma sənətinin sirlərini köçürür. Şahin Həsənov deyir ki, bir işə başlamazdan öncə hazırlayacağı sənət nümunəsi haqqında oxuyur, mariflənir və geniş məlumat əldə edir. Mən Həsənov Şahin Akifoğlu, 1986-cı ildə Naxçıvan şəhərində anadan olmuşam. Bu sənətə başlama vaxtlarım laf uşaq illərindən demək olar ki, olubdur. Yani, atam həmişə evdə işçisi olubdur, orada işləyibdi. Mən də elə gəldim yanına, hər dəfə baxırdım, marağım var idi. Yəni, uşaqlıqda marağım olubdur bu sənətə. Yəni, nə öyrənmişəmsə, atamın yanında öyrənmişəm. Atam mənə çox şey öyrədibdir, bu sənətin bütün incəliklərini öyrədibdir, bütün detallarını öyrədibdir, necə başlamaq lazımdır, necə işləmək lazımdır, hamısını yəni, ustam olaraq atamdan öyrənmişəm. Bu gün üçündə də sərbəst işləyirəm, öz əl işlərim vardır, sərbəst yaradıcılıqla məşğulam, məsəl üçün sərgilərdə iştirak edirəm, xarici dövlətlərdən təşkilatlı olur, məsəl üçün oralarda da iştirak edirik, həmin sərgilərdə. İlk dəfə sərbəst olaraq öz əl işim olubdur. Yəni o işi mənim üçün çox sevimli idi, yəni çox dəyərli idi, çünki o mənim birinci əl işim olduğu üçün çox önəm verdim o işə. Sənət əsərlərinin hazırlanma prosesindən danışan sənətkar deyir ki, ilkin proses hazırlayacağın əsərin mövzusunu tapmaq və kompozisiyasını qurmaqdır. Sonra sənətkarın təxəyyülündə canlandırdığı hər bir detal eskiz üzərinə köçürülür. Nəhayət, eskizdən qabığı soyulmuş kötüklər, yaxud budaqların üzərinə köçürülən təsvirin yonulması ilə işin daha bir məsuliyyətli hissəsinə başlanılır. Beləcə, günlər, aylar ötdükcə, kötükdən yonulan hər bir yongardan sonra əl işi formaya düşür. Ağaclarla işləmək, onlardan hər hansı bir sənət nümunəsi ərsəyə gətirmək o qədər də asan deyil. Necə deyərlər? Yüz ölçüb bir biçməlisən. Ancaq ağac kimi mülayim, həssas, səxavətli, sözə baxan digər material da tapmaq çətindir. Onun üzərində illərin buraxdığı izlərdən belə naxış kimi istifadə etmək olar. Əsas odur ki, bu incəlikləri duyub, tətbiq etməyi bacarasan, deyir Şahin usta. Yəni, bu işi işləmək üçün ilk öncə insanın daxilində Yəni, bu sənətə qarşı bir sevgi olmalıdır. Çünki sevməsən, öz müsbət enerjivi bu işə qoymasan, yəni, yaratdığın iş o qədər də baxımlı, o qədər də sevimli iş olmaz. Çünki sənətkar elə bir ruhla, elə bir müsbət enerji ilə işləyici işi, o ona görə dəyərli olur, ona görə sevimli olur. Ağacların dilinə bələd olan sənətkar deyir ki, işə başlamazdan öncə ağaclar gərək yaxşı qurudulsun. Ağacda çatlama baş verməyəndə hazırlanan iş həm asan, həm də uzun ömürlü olur.
Kompozisiyadan asılı olarak bir sənət incisinin hazırlanmasına sərf edilən vaxt isə 2 aydan bir neçə ilə qədər uzana bilir. Bədii oyma sənətinə könül verdiyi gündən Şahin usta artıq ağacları necə deyərlər çox yaxşı tanıyır. Təcrübəsi sayəsində nəyə daha çox yararlı olduğunu müəyyənləşdirə bilir. Əsasən də qoz ağacından istifadə edir. Belə ki, onun orijinal rəsm zümzüməsi var. Süni rənglərdən istifadə etməyi sevmir. İşlətdiyi ağaclar arasında fıstıq, tut, dağdağan, alma, ərik ağacları da var. Digər ağaclar yumşaq olduğundan onların üzərində səlis oyma işləmək mümkün deyil. Çünki tez sınır, çatlayır, xarab olur. Bu gün düzəltdiyim sənət əsəri armud ağacından, armud ağacından işlədim onu. Onu işləmək üçün ilk öncə onu kəsmək lazımdır. Ağacın quru və yaxud da ki, yaş olduğunu yəni, bilmək lazımdır. Yəni bu iş işləmək üçün əlbəttə ki ağac quru olmalıdır. Çünki yəni bu yaş olsa ağac sonradan qırılır, çatlayır, əyilir. Başlamadan öncə yəni dediyim kimi quru və yaxud da yaş olduğunu anlamaq lazımdır. Təbii ki quru olduqdan sonra ağacı yəni gördüyünüz kimi hardan başladım necə kəsməyə. İşləməmişdən qabaq onun ilk öncə eskizlərini eləmək lazımdır. Uzunluğu nə qədər olacaq, eni nə qədər olacaq. Məsələn, diametri nə qədər olacaqdır. Eskizlərini elədikdən sonra onu işləmək üçün alətləri seçmək lazımdır. Hansı alətlər harada işləyəcəkdir, necə işləyəcəkdir. Yəni, əsas önəmli olan alətlər. Çünki bu alətləri düzgün seçə bilməsən, istədiyin kimi işi yarada bilmərsən. Onun üzərinə çəkilən naxışlardır. Məsələn, o fantaziya lazımdır. Yəni, o üzərinə hansı naxışı işləyəsən, necə işləyəsən, onlar çox önəmlidir. Ən əsası da onu deyə bilərəm ki, işin sonunu görmək lazımdır ki, yəni sonda bu iş necə olacaqdır. İlk öncə bu iş elədir ki, ağlında olur, onu elə beynindən çıxarırsan, ağlından çıxarıb qoyursan ortalığa. Şahin Həsənov müsahibəsində bu sənəti atasından öyrəndiyini qeyd etdi. Atası Akif Həsənovdan bu sənətin incəliklərini öyrənən Şahin usta, uşaq vaxtlarından atasının emalatxanasına gələrək oyma sənətinin sirlərini öyrənməyə başlayıb. Sənətin çətinliyindən danışan ustanın sözlərinə görə, hər ağacın üzərində səlis oyma ilə məşğul olmaq həqiqətən çox çətindir. Öncə materialı düzgün seçmək lazımdır. Hər bir cizgi xüsusi bir incəliklə taxta üzərinə köçürülməlidir. Bu sənət insandan əsl istedad, bilik, bacarıq, dəqiqlik və səbir tələb edir. Şahin kiçik vaxtlarından sənətə, yaradıcılığa meyilli bir uşaq olubdur. Mən fikir verirdim, yəni hələ o balaca ikən plastirindən figurlar düzəldirdi. Və orada o qədər incəliklər eləyirdi ki, mən özüm heyrətə gəlirdim ki, yəni bir dərəcədə xırda işlər eləyə bilir, bacara bilir. Evdə mənim həmişə iş stolum olubdur, yəni bir qıraqda iş stolum olubdur. Həmişə də yəni o stol üzərində müəyyən işlər görmüşəm. Yəni, çox diqqətlə gəlirdi, dururdu, baxırdı, ata bu necə eləyirsən, bu necə eləyirsən, alətləri öyrənirdi. Və beləliklə zaman keçdikcə, artıq mən ona müəyyən işlər tapışırdım. Baba işləri həm onun həvəsinə görə, həm də artıq uca mənə bir növ kömək edə bilirdi. Və beləliklə zaman keçdikcə,
artık yani benim sifarişlerim olurdu, böyük işlerim olurdu, yağımda olurdu, kömek edirdi. Orta məktəb illerinde de bile, dersden sonraki vaxtlarda emadxanama gelirdi, kömek edirdi. Ben görürdüm ki, doğrudan da yani bunun mesela işe hem böyük həvəsi vardı, hem de çok dəqiq işleri sevir. Yani saatlerle, başını sağırda aşağı yani, heç nəyə baxmadan, eləmədən yani, o tapışırılan işin üzerinde işleyirdi. Muxtar Respublikada təşkil olunan bir sıra sərgilərdə iştirak edən sənətkar burada sərgilədiyi bir-birindən maraqlı sənət əsərləri ilə gələn qonaqların diqqətini cəlb etməyi də bacarıb. Sərgiyə gələnlər əsərlərinə böyük maraq göstərirlər. Ayrı-ayrı vaxtlarda müxtəlif sərgilərdə iştirak edən Şahin Həsənovun əl işləri iştirakçılar tərəfindən də daim böyük maraqla qarşılanıb. Qatıldığı tədbirlərdə diplom, təşəkkürnamə kimi bir sıra mükafatlara layiq görülüb. 2016-cı ildə Naxçıvan şəhərində Rəssamlar Birliyində Oğuz Yurdu adı altında sərgidə iştirak etdim. Daha sonra 2018-ci ildə Bakı şəhərində keçirilmiş Ümumi Respublika Yaradıcılıq sərgisində 8 dənə əsərimlə iştirak etdim. Yəni orada da Bakı sakinləri tərəfindən, gəlmiş turistlər tərəfindən çox bəyənildi sənət əsərlərimiz. Orada da Azərbaycan üzrə 3-cü yerə sahib oldum. Onu da vurğulamaq yerinə düşər ki, bugün bədii oyma sənəti digər sənət növləri kimi Muxtar Respublikamızda yaşadılır, inkişaf etdirilir. Naxçıvan Regional Peşə Tədris Mərkəzində müntəzəm olaraq ağac üzərində oyma sənəti üzrə 2 aylıq kurslar təşkil edilir. Bura sağlamlıq imkanları məhdud şəxslər də cəlb olunurlar. Kursları müvəffəqiyyətlə bitirən müdavimlər sosial yönümlü haqqı ödənilən ictimai işlərə cəlb edilir. Bununla həm qədim xalq sənəti yaşadılır, həm də sosial qayğıya ehtiyac duyan sağlamlıq imkanları məhdud şəxslərin məşğulluqları təmin olunur. Hal-hazırda Naxçıvan Muxtar Respublikasında Əlahiddə Ümumi Qoşun ordu sıralarında bir hərbi qulluqçu kimi dövlətimə, millətimə, vətənimə xidmət edirəm. Boş vaxtlarımda, yəni arzusudə vaxtlarımı da bu sənətə həsr eləyirəm. Bu sənətdə 15 ildən artıq olaraq işləməyimə baxmayaraq yenə də öyrənirəm. Çünki bu sənət elə bir sənətdir ki, yəni burada bir hədd yoxdur deyəsən ki, o həddə qədər mən çatdım artıq bilirəm. Yəni insan ömrü boyu işlədikcə öyrənir. Məsələn, atam 40 ildən çoxdur ki, işləyir, hələ də öyrənir. Yəni mən də bugün üçün də gəncəm, öyrənirəm. Yəni insan ömrünün axırına qədər də işləsə, yenə də çatmaz sonraki, mən artıq çatdım bunun sonuna, hər şeyi bilirəm. Yəni sənət elə bir şeydir ki, insan hər gün yeni şeylər öyrənir, yeni sənət əsərlərindən yeni-yeni, məsəl üçün, ideyalar öyrənir. Zaman keçdikcə, yəni bir sənətkara sevilir. Əlbəttə ki, sənətkar olmaq üçün uzun müddət lazımdır, zaman lazımdır. Və bu zaman ərzində də mən artıq gördüm ki, Şahin tam bu işləri bacarır. Və bəzi işlər var ki, orada daha çox incəlikləri var, daha çox xırda detallar var. Baxırdım ki, bu onları məndən də yaxşı edə bilir, məndən də böyük. Çünki bilirsiniz, gənc yaşlarında uşaqlara daha çox həvəs olur. Daha çox nə isə öyrənmək istəyir, nə isə eləmək istəyir. Və bu gün də artıq demək olar ki, Şahinin əl işləri müəyyən sərgilərdə göstərilibdir, festivallarda göstərilibdir. Dəfələrlə, sertifikatlarla təltif olunubdur. Müəyyən müsabiqələrdə yerlər tutubdur. Bu gün də yəni sənətkarlıq, yaradıcılıq davam edir. Baxmayaraq ki, indi hal-hazırda ayrı bir işlə məşğuldur. Amma yenə də boş vaxtlarında yanıma gəlir. İşlərimdə mənə kömək edir. Və özü də həvəsi var. Yəni həvəsi var ki, istəyir ki, nəsə eləsin. Əminliklə deyə bilərəm ki, bu cürə davam eləsə, yəni qismət olsa ki, yəni sənətimizi davam eləsə, gələcəyin böyük sənətkarlarından biri olmağını əminliklə deyə bilərəm.
Hal-hazırda bizim talabalarımız var. Neçə müddət ki, yani bu işin təhsilini alırlar. İşləyirlər, özləri sərbəst artıq olaraq işləyirlər Azərbaycanın müxtəlif bölgələrində. Bu sənət heç vaxt ölməsin. Çünki bu sənət elə bir sənətdir ki, bunun davam etdirilməsini istəyərdim. Yəni, tapılmaz bir sənətdir bu. Həm Muxtar Respublika üçün, həm gənc nəsil üçün, həm bu işi sevənlər üçün tövsiyəm odur ki, öyrənsinlər, davam etdirsinlər yəni bu sənəti. Mənim də arzum odur ki, nə qədər ömrüm var, Allah nə qədər ömrü veribdir, yəni bu sənətlə məşğul olacağım. Gələcəkdə yəni arzularımdan biri də odur ki, öz övladlarım, yəni onları da öyrədim, onlar da mənim yolumu davam etdirsinlər. Yəni istəməzdim ki, bu sənət heç vaxt itsin.